Təbii ki, bura gələnlərin yəqin ki, hər birinin hədəfi 100 mindir. Yəni, ən yüksəyə nail olmaq istəyir. Amma hər kəs öz gücünü də yaxşı tanıyır. Amma hər kəs də öz gücünü yaxşı bilməlidir. Mən bura gələndə aşağı 5000, yuxarı 16000 hədəfindən gəlir. Amma 100 mindəki niyə olmasın? Yəni, suallar yaxşılar. Mənim aralığı da 5000 qazansaz, bu nə deməkdir? 16000 qazansaz, həyatınız necə dəyişəcək? Yəni, ümumilikdə böyük dəyişikliklər üçün ən az 100 mini udmaq lazımdır. Böyük dəyişiklik, misal, sizin üçün nədir? Tutaq ki, ev almaq. Ev almaq da olar, amma övladların təhsili ondan da önəmlidir.